Çırağı bıraktıkların alırdı. Bizden isti su yoktu. Soyuk suluna dastama zamanında sahabı çok alır. Ümumən qardaş soruşur ki, isti su ilə alanda, soyuq su ilə dəstəmaz aldıqda əcir çoxalır mı deyə? Yəni savabı daha çox mu olur? Və təbii ki, dəstəmaz alarkən yəni orada elə xüsusi bir yəni hədis yoxdur ki, müəyyən bir təşviq yoxdur ki, hansısa isti, soyuq su ilə dəstəmaz almağın önəmi olsun. Ola bilər, insan sıxıntı anında daha çox əcir qazana bilər. Hər bir halda elədir ki, insan ola bilər ki, müəyyən sıxıntılar çəkir. Yəni, deyək, insan dəstəmaz alarkən isti su ilə, isti yerdə, rahat yerdə alması daha asandır insana. Çətin o zaman olur ki, soyuqda, qışda və əziyyətlə dəstəmaz alır, təbii ki, bunun da əcri daha böyükdür. Hər bir sıxıntının öz mükafatı var. Allahu aləm. Hadi gəlsin. Mənim zəhmət olmasa bizə elmin fəzilətindən danışın da. Hər insan yaşadığı yerdə, zonada, yaxınlıqda elm tələbəsi yoxdursa, elm verən, öyrədən tələbələr yoxdursa, nə etməlidir? Yəni, elmdə necə həris olmalıdır? Ola bilsin, yaxındakı şəhərlərə getməlidir elm almaq üçün və bunun faydası və savabı nədir onun üçün, onun ailəsi üçün nə qədər savab var və nə əldə edə bilər bununla? Razı olsun. Qardaşımız soruşur ki, yəni insan elmi əldə etməklə və həmçinin necə elmi əldə etməlidir və onun savabı, mükafatı nədir? Təbii ki, hər birimiz müəyyən formada bunun fəzilətini eşitmişik, bilirik. Yenə də müəyyən əlavələr etməkdə fayda var. Qardaş, gözəl bir mövzuya toxundu. Çünki insan hər zaman elm olmadığı zaman hər zaman zülmət içində olur. Əgər biz elmi bilmiriksə, yəni elm öyrənmiriksə, artıq insan zülmət içində olur. Elm öyrəndikcə insan cənnətə gedən yolu asanlaşır. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Mən sələkə tariqan yəltəmisu bihi ilmən, səhələllahu ləhu bihi tariqan iləl cənnə. Kim elm yolunu tutarsa, elm öyrənmək yolunu tutarsa, öyrənərsə, səhələllahu ləhu bihi tariqan iləl cənnə. Onun Allah subhanə və tealə cənnətə gedən yolunu asanlaşdırar. Yəni, cənnətə gedən yolu asanlaşar. Və necə ki, İmam Şafi buyurur ki, Əl-ilmu nurun, daha doğrusu onun müəllimi buyurur ki, elm nurdur. Yəni, hər zaman müsəlman, mümin elmini artırmalıdır və elm məclislərinə can atmalıdır, orada iştirak etməlidir. Və bir şey bilməlidir ki, yer üzündə ən xeyirli məclislər elm məclisləridir. Allahı zikr olunan elm məclisləridir. Deyir ki, bu cür məclisləri səmaya qədər mələklər əhatə edər və o mələklər Allah subhanə və tealə deyərlər ki, səni yer üzərində bir toplum səni xatırlayır, elm öyrənir, elm öyrədir və Rəbbimiz onlara buyurar ki, get onlara de ki, onların hər birisini bağışladım. Və deyilər ki, orada birisi var idi ki, o məclisə, o elm öyrənmək məclisinə gəlməyib, sadəcə oradan keçərkən orada oturub. Və deyir ki, get onu da bağışladım, get ona söylə ki, onu da bağışladım. Yəni, burada bizlərə
elmin əhəmiyyətini, elm məclislərinin əhəmiyyətini bizlərə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem çatdırır. Elm nurdur, Allahın nurudur. Onu hər bir mümin artırmalıdır, öyrənməlidir və belə məclislərə vaxt ayırmalıdır. Çünki öyrəndikcə Rəbbini daha yaxşı tanıyır. Dinini daha yaxşı öyrənmiş olur. İbadətlərini daha yaxşı etmiş olur. Ən əsası da Allah Subhanahu ve Taala'ni layiqincə tanımış olur. Onun qədrini bilmiş olur. Necə ki ayət kərimədə buyurulur ki: "Və mə qədərullah haqqa qədri." Allahın qədrini layiqincə bilmədilər. Nə zaman bilmir insan? O zaman ki Allahı layiqincə tanımır. Onun haqqını vermir. Allah Subhanahu ve Taala Fatır surəsində buyurur ki: "İnnamə yaxşallaha min ibadihil ulemə." Həqiqətən Allahdan ən çox alimlər qorxar. Allahdan ən çox alimlər qorxar. Nəyə görə? Çünki onlar daha çox bilirlər. Allahı daha çox tanıyırlar. Daha çox ibadət edirlər. Ona görə elm öyrənmək hər birimizin üzərində vacibdir. Xüsusən də şəri elmləri öyrənmək. Allahın dinini öyrənmək. Elmimizi artırmaq. Və həmçinin də mümin, müsəlman dünya elmlərini də bilməsi gözəldir. Çünki dünya elmləri də bizlər üçün axirət elmini öyrənmək üçün bir vəsilədir. Hər birisini müsəlman gözəl bilməlidir. Bacardığı qədər öyrənməlidir. Nə qədər fürsəti var, onu öyrənməlidir. Və həmçinin də övladlarına onu öyrətməlidir. Ailəsinə, övladlarına da onu tətbiq etməlidir, öyrətməlidir. Bacardığı qədər bunun üzərində özü çalışmalıdır və ətrafını da öyrətməlidir. Elm nə zaman artır, nə zaman gözəlləşir? O zaman ki, insan onu öyrənir və onu çatdırır. Və bugünkü gün burada xeyir məclisində oturmuşuq. Allah Subhanahu wa Taala hər birimizi bağışlasın. Və bu xeyri evə getdiyin zaman bir hədisi evdə də danış. Çünki oradakıların da haqqı var. Elə özün öyrəndin, onunla kifayətlənmə. Get o hədisi evdə də danış. O gözəl xatırlatmanı onlara da çatdır. Onlar da faydalansın. Və onun savabını da sən qazanırsan. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və sələm buyurur ki, Mən sənnə sünnətən həsənətən fələhu əcruhə və əcru mən amilə bihə ilə yomil qiyamə. Kim bir xeyri öyrədərsə, bir xeyrin qapısını açarsa, onu edən hər bir insandan ona savab gələr. Sən getdin, o hədisi danışdın, o elmi öyrətdin və ondan kim əməl edərsə, sən də savab qazanırsan. Və bu, böyük bir əcirdir. Hansı ki, o qiyamət günü insan öldükdən sonra bütün əməllər bağlanacaq. Bütün əməllərimiz bağlanacaq üç şeydən başqa. Onlardan birisi də nədir? Əl-ilmun müntəfəu bihi. İnsanların faydalandığı elm. Hansı ki, sən qoyub getmirsən, insanlar ondan faydalanır. Onlar nə qədər ki, ondan faydalanırlar, sən qəbirdə ondan savab qazanırsan. Bütün əməllərin, kitabların bağlandığı bir vaxtda sən qəbrində ondan savab qazanırsan. Və qiyamət günü görəcəksən ki, böyük mükafatlar Allah Subhanahu wa Taala sənə onun səbəbindən verib. Ona görə bir hərfi belə öyrətməyə tərəddüd etmə. Özün öyrən və həmçinin də onu öyrətməyə, insanlara, ətrafına öyrətməyə çalış ki, əcrini qazanasan, savabını qazanasan. Allah Subhanahu wa Taala hər birimizi bu elmi gözəl öyrənib, öyrətməyə nəsib etsin. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bir hədisi ilə tamamlayayım. Buyurur ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm, Xayrukum mən təalləməl Qur'anə və əlləmə. Sizin ən xeyriniz Qur'anı öyrənən və onu başqalarına öyrədəndir.
ən xeyirliniz. Ona görə özün öyrəndin, insanlara da öyrət. Və onun savabı qiyamətə qədər sənə savab gətirəcək. Bütün əməllərin olmadığı vaxtda sənə savab gətirəcək. Ona görə hər zaman öyrətməyə çalış. Bir insanın xeyirə çatmasına vəsilə ol ki, onun da əcrini sən qazanasan inşallah. Buyurun. Ramazanın bir işi ilə bağlı. Müsəlmanlar bəzi şübhəyə düşürlər. Yəni, bu da ki, bəzi şübhələr yayırlar ki, Məkkənin tutmaq lazımdır orucu, bəzi ki, Türkiyədən, bəzi ki, İranla, bəzi ki, o qonşu ölkə Türkiyədən. Bəzi ki, hər kəs öz ölkəsi. Qarşıdan, yəni, bu şübhənin aradan qaldırılması üçün bu qardaşlar da bilsinlər ki, əslində, biz öz ölkəmizlə getməliyik, yoxsa Məkkə və yaxud da ki, yəni bizim qonşumuzda olan bəzi müsəlmanlar. Möhtərəm qardaşlar, qardaşımız soruşur ki, yəni hansı ki qarşıdan Ramazan ayı gəlir və Ramazanın başlanğıcında, görsən bəzən sonunda müəyyən ixtilaflar yaranır. Ayı hansı orucu necə tutaq, hardan başlayaq, harda qutaraq? Təbii ki, burada əvvəlcədən ixtilaflar olub. Hər zaman belə ixtilaflar olub, bu ixtilafların qarşısını almaq üçün hər zaman mömin səy göstərməlidir. Və əlhəmdülillah, alimlərin də, böyük alimlərin də əksəriyyəti nə buyurur? Deyir ki, bu ixtilaflardan çıxmaq üçün ən salamat, ən sağlam yol odur ki, öz ölkənlə get. Yəni, müsəlman ölkəsiyik, əlhəmdülillah. Gözəl ölkədə yaşayırıq. Ola bilər ki, müəyyən bizim xoşa gəlmədiyi insanlar ola bilsin ki, hansısa bir deyərsən, fikirləşərsən ki, o fətvanı verir, mən onun arxasınca getməyim. Sadəcə biz o insana uymaq məqsədi də yox. Biz toplumun, cəmaatın bir olmasına görə tövsiyə olunur ki, hər kəs öz ölkəsi ilə getməlidir ki, cəmaat bir tutub, bir açsınlar. Hətta Şeyxülislam İbn-i Teymiyyə rahiməullah buyurur ki, əgər ayı görsəydim belə və ölkədə, yəni ölkə rəhbərliyi mənə desəydi ki, bugün gördüyüm ayı desəydilər ki, sabah Ramazan, deyir, cəmaatla olmaq səbəbindən sabah edərdim. Tabi olmaq və həmçinindəki bir yerdə olmaq səbəbi ilə cəmaatla getmək daha üstündür. Yəni, ölkəmizlə. Yəni, ölkəmizdə nə buyurulursa, bir olmaq naminə yəni. Burada biz heç nə itirmirik. Günah qazanmırıq. Sadəcə insanlar görsən müəyyən ixtilaflara düşürlər, çətinliklərə düşürlər. Bu hər zamanda baş verir. Və Allah heç kim deyə bilməz ki, sən bunu etməklə günaha düşürsən. Sən cəmaatla bir yerdə olmaq, ondan böyük savab, gözəllik nə ola bilər? Ona görə böyük alimlər də dəlillərdən istinad edərək, kitab və sünnəyə istinad edərək götürürlər ki, əfzəl olan odur ki, bu ixtilaflardan çıxmaq üçün öz ölkənlə getmək. Düşünək ki, bəziləri Türkiyə ilə getsə, bəziləri Səudiyyə ilə getsə, bəziləri İranla, bəziləri orası ilə, burası, bəziləri başqa ölkə ilə bu ixtilafların qarşısını heç almaq olmaz. Ona görə tövsiyə olunur. Gözəl alimlərin də, böyük alimlərin tövsiyəsi odur ki, öz ölkənizlə, cəmaatınızla bir yerdə gedin. Hətta səhv fətva versələr belə, sən onun mükəlləfliyini daşımırsan. Sən cəmaatla tutduğuna görə əcir qazanırsan. Cəmaatla açdığına görə əcir qazanırsan.
Heç bir günah kazanmırsan burada sen. Onu fətva verənin ola bilər bəzən səhv verib, yenə də sən onun mükəlləfini daşımırsan. Onun günahını sən daşımırsan. Biz cemaatla olmaq, bərabər olmaq üçün bir yerdə tutub, bir açmaq üçün, ixtilaflardan çıxmaq üçün ölkəmizlə getməliyik. Bəzən baxırsan, bir evin içində, bir qonşuda, baxırsan, hərə bir cür edir. Bu xoşdurmu yəni? Biri Türkiyə ilə, biri başqa ölkə ilə, biri İran ilə, biri filan yer ilə. Ona görə, əlhamdülillah, bizdə də elan olunur ki, ayın 5-i başladı orucluq. Bununla geçsən, günah qazanmırsan. Sən savab qazanırsan, cəmaatla başlayırsan, cəmaatla da bitirirsən. Və bütün ixtilaflardan çıxmış olursan. Təbii ki, müəyyən ixtilaflar var. Bəzən olub ki, deyiblər, əvvəllər, məsələn, insanlar çatmırdı ki, yəni müəyyən baxa bilmirdilər, bir yerdə baxırdılar və hər kəs ona tabi olurdu. Və həmişədən belə müəyyən ixtilaflar olub. Ancaq bu ixtilaflardan çıxmağın ən gözəl yolu odur ki, öz cəmaatımızla getmək. Əlhamdülillah, gözəl ölkədə, müsəlman ölkəsində yaşayırıq. Və buna bacardığımız qədər hər birimiz riayət etməliyik ki, ixtilaflar baş verməsin. Allahu aləm, inşallah bununla kifayətlənək. Allah bizə eşitdi faydalanırsın. Və sallallahu aleyhi ve sellem alə nəbiyyinə Muhammed.